Bakı Şəhər üzrə Təhsil İdarəsi və Asan Radionun birgə təşkilatçılığı ilə Mənim Məktəbim layihəsinə start verilib. Layihə çərçivəsində paytaxtın ayrı-ayrı təhsil müəssisələri barədə məlumatlar hazırlanır və daha geniş auditoriyaya təqdim edilir. Əsas məqsəd məktəblərin və müəllimlərin fəaliyyətinin bir ümumxalq işi olduğunu təqdim etmək, eyni zamanda məktəblərin və müəllimlərin fəaliyyətində mənəvi dəstəyin, ictimaiyyətin dəstəyinin əsas rolu olduğunu və bunun əhəmiyyətini vurğulamaqdan ibarətdir. Və inanırıq ki, bu kimi təşəbbüslərdə və layihələrdə biz digər media qurumları ilə də səmərəli əməkdaşlığımızı davam etdirəcəyik. Qısa radio çarxda məktəblərin inkişaf tarixinin maraqlı məqamları, uğurları və seçilən məzunları haqqında məlumatlar dinləyicilərə çatdırılır. Sözü gedən radio çarxlar hər gün bir neçə dəfə Asan Radioda səsləndirilir. Bu layihədə proyektə qulaq asasa insanlar, dinləyicilərimiz istər-istəməz müxtəlif hisslər keçiriləcək hekayələr, kim hansı məktəbdə oxuyub məşhurlarımızdan, ziyalılarımızdan o haqda da məlumat verir. Eyni zamanda əgər ailədə az yaşlı uşaqlar varsa, onlar hələ məktəbə getmirlərsə, valideynlər də məktəblər haqqında informasiyanı dinləyib qərar verə bilərlər. Hər halda bu həm də yaşayış yeri ilə bağlıdır. Çox maraqlı layihədir, faydalıdır. Qısa, dinamik, müasir dövrə uyğun olaraq buraxılışlarımızı yayımlayaq. Gündə bir neçə dəfə müxtəlif vaxtlarda proyekt təqdim olunur və səhər işə gedənlər yolda qulaq asa bilərlər. Yəni, çox asan dildə və maraqlı formatda təqdim olunur. Buraxılışlar qısa və dinamik hazırlanır. Məktəb və müəllimlərin fəaliyyətini təbliğ edən müvafiq təşəbbüslər davamlı xarakter daşıyır. Asiman Aslanova, Gönçəgül Kamalqızı, Teleseher.